Salam əziz şagirdlər, bizim bugünkü dərsimiz paralel aksiom olacaq və paralel düz xətlərin xassələri. Biz növbəti keçən dərsimizdə demək olar ki, paralellik əlamətlərini öyrəndik. Bugün isə paralel düz xətlərin xassələrini öyrənəcəyik. Bunun üçün paralellik aksiomu ilə tanış olaq. Paralellik aksiomunda nə deyir? Düz xət xaricində götürülmüş nöqtədən həmin düz xətdə bir və yalnız bir paralel düz xət çəkmək olar. İndi keçək teoremlərimizə, hansı ki paralel düz xətlərin xassələri həmin teoremlərdə əks olunmuşdur. Paralel düz xətlər verilmişdir. Bunlardan biri A olsun, biri B olsun. Paralel düz xətlərin kəsənlə əmələ gətirdiyi, tutaq ki, C kəsəni verilmişdir. Kəsənlə əmələ gətirdiyi çarpaz bucaqlar bir-birinə bərabərdir. Biz dedik ki, iki paralel düz xətt kəsənlə çarpaz bucaqlar hansılar olacaq? Tutaq ki, burada hansı çarpaz bucaqlar əmələ gəlir? 2 və 4, bucaq 1 və 3. Deməli, bucaq 1 bərabərdir bucaq 3-ə. Bucaq 2 bərabərdir nəyə? Bucaq 2 bərabərdir bucaq 4-ə. Və bu çarpaz bucaqlar bir-birinə bərabərdir. İkinci teoremdə nə deyir? İkinci teoremdə deyir ki, iki paralel düz xətt kəsənlə əmələ gətirdiyi daxili bir tərəfli bucaqların cəmi neçə dərəcəyə bərabərdir? 180 dərəcəyə bərabərdir. Yəni, bucaq 2 üstə gəl, bucaq 3 bərabərdir 180 dərəcəyə. Bucaq 1 üstə gəl, bucaq 4 yenə də bərabərdir 180 dərəcəyə. İndi baxaq, tutaq ki, iki paralel düz xətt verilmişdir. Bucaqlardan biri verilib 40 dərəcədir, digər bucaqları tapmaq tələb olunur. Əgər bu 40 dərəcədirsə, onunla qarşılıqlı olan bucaq da 40 dərəcədir. Bu 40 dərəcədirsə, onunla uyğun olan bucaq da 40 dərəcədir. Əgər bu 40 dərəcədirsə, onunla bir tərəfli olan bucaq 140 dərəcədir. 140-a qarşılıqlı olan və ya çarpaz olan bucaq da yenə də 140 dərəcədir. Və beləliklə biz daxili bucaqların hamısını tapmış olduq. İndi üçüncü xassədə, üçüncü teoremdə nə deyilir? Paralel düz xətlərin kəsənlə əmələ gətirdiyi uyğun bucaqlar, məsəl üçün bu 1, bu isə 2 olsa, bu uyğun bucaqlar bir-birinə bərabərdir. Demək olar ki, əlamətlərə çox oxşuyur. Və artıq bundan sonra tapşırıqları xassələr üzrə davam etdirək. Və eyni qaydada orada başqa bir kitabda nəticə də var ki, məsəl üçün, eyni bir düz xət, məsəl üçün, paralel düz xətlər verilib. Əgər düz xət paralel düz xətlərdən birinə perpendikulyardırsa, məsəl üçün, bu A düz xəttidir, B. Bunlar özləri paraleldir. Deyir ki, elə bir C düz xətti var ki, bunları kəsir. Tutaq ki, C paralel düz xətlərdən birinə perpendikulyardırsa, mütləq digərinə də perpendikulyardır. Oldu? Onu da belə yazıram. A paraleldirsə B-yə, A perpendikulyardırsa C-yə, onda B də perpendikulyardır C-yə. Davam edək. İndi davam edək uşaqlar. 5-ci tapşırıqdan başlayaq izahlara. Çünki o biri tapşırıqlar şifahi həll olunan tapşırıqlardır. Siz özünüz onları tək-tək baxırsınız. 5-ci tapşırıqda bizdən nə tələb eləyir? A, B düz xətləri, C və C kəsəni verilmişdir. A, B paraleldir. C-nin kəsəni olduğu məlumdursa aşağıdakıları müəyyən edin. İndi birinci nə istəyir bizdən? Deyir, bucaq 4, tutaq ki 30 dərəcədirsə, bura 30 dərəcədirsə, baxın, bucaq 4, 30 dərəcədirsə, bucaq 6-nı tapın. Bucaq 4-ü verib, bucaq 6, bucaq 4 və bucaq 6 bildiyimiz kimi daxili çarpaz bucaqlardır. Onda bucaq 6 da neçə dərəcə olacaq? 30 dərəcə. Uşaqlar, burada hər varianta uyğun bir şəkil çəkilməlidir. Keçsik B variantına. Eyni qaydada yenə də İndi deyir ki, bucaq 1 neçə dərəcədir? 150 dərəcədə tutaq ki.
Mən bu tapşırıqların hamısında rəqəmlərini dəyişdirirəm ki, siz özünüz sərbəst yerinə yetirə biləsiniz. Bucaq 1 tutaq 150 dərəcədir. Bizdən isə bucaq 5 və bucaq 7-nin qiymətlərini istəyir bu iki bucağı. İndi baxıram. Bucaq 1 150 dərəcədirsə, onda mən buradan bucaq 7-nin də 150 dərəcə olduğunu görərəm. Çünki bunlar çarpaz, xarici çarpaz bucaqlarda bərabər olduğuna görə və bu 150 dərəcədir. Çünki çarpaz bucaqlar bir-birinə bərabərdir. Eyni qaydada uyğun bucaqlar da bərabərdir. Bir dənə orada bir tərəfli bucaqların cəmi həmişə 180 dərəcə olur. Deməli, 150 dərəcənin qonşu bucağı neçə dərəcə olacaq? 30 dərəcə. Deməli, bizdə bucaq 5, 30 dərəcə, bucaq 7 isə 150 dərəcə imiş. İndi keçək C variantında. İndi burada tutaq ki, bizə verir. Bucaq 5 çıxılsın, bucaq 2 bərabərdir 25 dərəcəyə. Bucaq 8-i soruşur. İndi baxın burada. Gərək mən şəkilləri üzərində yazmayardım. Sizin üçün rahat olardı. İndi bunun üzərində yazmayacağım artıq. İndi burada deyir, bucaq 5 ilə bucaq 2-nin fərqi 25 dərəcədir. Deməli, bucaqlardan bir digərindən nə qədər böyükdür? 25 dərəcə. Onda bucaq 2-ni biz x ilə işarələsək, bucaq 5 neçə olacaq? X üstə gəl 25 dərəcə. Düzdür. Və bunların cəmi neçə dərəcədir? 180 dərəcə. Onda yazıram x üstə gəl x 25 bərabər 180. Mən yaxşı rəqəm götürməmişəm. Onda gəlin bunu 20 eləyək. Aha, 2x bərabərdir 160-a, x də bərabərdir 80. Deməli, x-ımız 80, o biri isə 100 dərəcə imiş. Yerinə yazsam, bucaq 8-i soruşurdu da, düzdür məndən. Bucaq 2, burada karandaşla qeyd eləyəcəm. Bucaq 2, neçə dərəcə aldıq? 20 dərəcə, yox. Hə, 80 dərəcə, bucaq 2 80 dərəcə oldu. Sonra bucaq 8 də eyni qaydada bucaq 2 ilə çarpaz olduğuna görə xarici çarpaz bucaqlarda neçə dərəcədir? Həmişə bir-birinə bərabərdir. Deməli, bucaq 8 də bərabər imiş bucaq 2-yə, o da bərabərdir 80 dərəcəyə. Davam eləyək. C variantında isə bizə verir ki, bucaq 3 bərabərdir 9 vurulsun bucaq 7-yə. Deməli, bucaqlardan bir digərlə 7 dəfə böyükdür. Bunlar biz bilirik ki, iki düz xətt, iki paralel düz xəttin kəsənlər mələ gətirdiyi iki növ bucaq var. Ya iti bucaqlardır, ya kör bucaqlar. Yəni iki növ bucaq olur. Və bunlardan bir digərlə 9 dəfə böyükdürsə, onda nə olacaq? X üstə gəl 9x bərabərdir bucaq x. Bucaq 3-ə baxaq. Bucaq 3 bucaq 7-dən 7 dəfə böyükdür. Onda mən böyük kiçiyi x ilə işarələsəm, bucaq 7-yə 1x desəm, bucaq 3 9 vur x olacaq. Və 9x ilə x-in cəmi 180 dərəcədir. 10x 180 x olacaq 10 dərəcə. 18 dərəcə. Deməli, bucaq 7 18 dərəcədir. Bucaq 3 isə 9 vur 18 dərəcə olacaq. O da neçə dərəcə eləyir? 162 dərəcə. Bizdən isə nəyi tələb eləyirdi? Bucaq 3 və bucaq 7-ni. Biz isə hər iki bucağı tapmış olduq. Davam eləyək 6-cı tapşırıqdan. 6-cı tapşırıqda bizə deyir ki, iki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi iki çarpaz bucağın cəmi tutaq ki, 110 dərəcədir. Bu bucaqların hər biri neçə dərəcə olar və qonşu bucaqları neçə dərəcə olar? İndi baxın, tutaq ki, bu bucaqla bu bucağın çarpaz bucaqlardır. Bunların cəmi bir yerdə 110 dərəcə verilib. Onda deməli, hər biri neçə dərəcə imiş? 55 dərəcə, çünki çarpaz bucaqlar bir-birinə bərabərdir. Belə yaza bilərəm, x üstə gəl x bərabərdir 110, çünki çarpaz bucaqların hər birinə x desəm, onda 110-u 2 yerə bölmüş olacağım. 2x bərabərdir 110-a, x də bərabərdir 55 dərəcəyə. 55-in qonşusu isə 125 dərəcə olacaq. Keçək 8 nömrəli tapşırığa. 8-də nə deyir?
Gördüyümüz kimi bizə A, B, C, D düz xətləri verilmişdir. Bucaq 1 tutaq ki 85 dərəcədir, bucaq 7 95, bucaq 3 isə 55 dərəcədir. Bizə isə deyir ki, bucaq 6-nı tapın. İndi baxaq. Bucaq 1 85 dərəcə, bucaq 7 isə neçə dərəcədir? 95 dərəcə. Bucaq 7 95-dir isə onun da qarşılıqlı olan bucaq da 95-dir. Və 95 ilə 85-in cəmi 180 olduğuna görə onda biz burada paralellik əlamətinə görə hökm yürüdə bilərik ki, A və B düz xətləri paraleldir. Deməli, daxili bir tərəfli bucaqların xassəsinə görə biz paralelliyi aldıq. A paraleldir B-yə. Çünki bizə şərt verməmişdi. A paraleldir mi B-yə? Yox. Biz sadəcə burada bucaqlardan təyin elədik. Sonra bucaq 3 55 dərəcədir. Bucaq 3 55 dərəcədirsə, artıq biz bucaq 6-nı tapa bilərik. Bucaq 6 isə neçə dərəcə olacaq? Uşaqlar, burada əslində bucaq 6 95-in qonşu bucağıdır. O da eləyəcək neçə dərəcə? 180-dən 95 çıxanda 85 dərəcə. Amma burada artıq bucaq üçün bir önəmi olmayacaq. Bəlkə də bu bucağı, yəni 6-nı bura yazmaq istəsəydilər, onda biz neçə dərəcə eləyəcəkdik? Bu 55-dirsə, bu da 125 dərəcə alınacaqdı. İndi orada verilməsinə görə götürəcəksiniz. İndi cavaba baxın, əgər cavab sizdə 95-in qonşusu alınmasa, deməli səhv düşüb. Əslində 6 bura düşməliymiş. Siz özünüz orada baxarsınız. Uşaqlar, davam eləyək. 9-cu tapşırığı özünüz yerinə yetirirsiniz. 10-cu tapşırıqda nə deyir? Paralelogram verilmişdir. Tutaq ki, A bucağı 49 dərəcədirsə, paralelogramın digər bucaqlarını tapın. Paralelogramın tərəfləri belə paraleldir axı, qarşı tərəflər bir-birinə sanki 3-cü düz xətlə kəsişmişdir. Bu paralel düz xətlər. Bu 49-dursa, bu da bundan nədir? Daxili bir tərəfli olduğuna görə 180-dən 49 çıxanda eləyir 131 dərəcə. 49-la bu 131-dirsə, onda bu da 49 dərəcə, bu bucaq isə 131 dərəcə olacaq. 49. Keçək növbəti tapşırığa. Burada gördüyümüz kimi iki paralel düz xət verilmişdir. Məsəl üçün bu A-dır, bu isə B-dir. Bunların bucaqları soruşur bizdən. Biz nə edə bilərik? Gördüyümüz kimi bu bucaqlar xarici çarpaz bucaqlardır. Çarpaz bucaqlar isə bir-birinə bərabər olduğundan yaza bilərik. 6x bərabərdir 3x üstə gəl 90. Yəni çarpaz bucaqların xassəsinə görə biz bunları bərabər götürdük. Onda da tənliyi həll eləsəm 3x bərabərdir 90-a, x də bərabərdir 30-a. Deməli bu x-imiz 30-dursa təsadüfən hər ikisi neçə dərəcə oldu? 180-180. Yəni, mən burada ixtiyarı götürdüyüm üçün belə alındı. Yəni, buna fikir verməyin. Siz verilən tapışırıqı yerinə yetirərsiniz. Sonra keçirik növbəti tapışırıqa. Burada gördüyümüz kimi bucaqların biri itidir, biri kör bucaqdır. Onda bunların cəmi neçə dərəcə olacaq? 180 dərəcə. Bu bucaqları topladım, bərabər elədim 180-ə. 5x ilə 3x oxşar bir hədirlərdir. Bunların cəmi eləyir 8x. 60-dan çıxıram 36-nı eləyəcək 24, bərabərdir. 24-ü sağ tərəfə keçirsəm, 180 üstə gəl 24. Dərəcələri siz fikir verməyin, mənim yadımdan çıxır. 180 ilə 24 dərəcənin cəmi neçə dərəcə eləyəcək? 200... 4 dərəcə. Yox, burada 28 60 aha. 68 dərəcə eləyin bunu. 68-dən çıxanda 28, burada eləyəcək 208 dərəcə. Onda x-imiz də bərabərdir 26 dərəcə. X-lərin yerinə 26-nı yazıb bucaqları tapırsınız. Sonra eyni qaydada 3 nömrəli tapşırıqda da bizdən nə istəyir? Gördüyümüz kimi bu bucaqlar yenə də bir tərəf, baxın,
çarpazdılar bunlar. Yox. Bu bununla qarşılıqlıdır. Bura olacaq 100 çıx x. Bunlar bir tərəflidir. Deməli cəmlərin neçə dərəcə olacaq? 180 dərəcə. Onu da yazıram. 100 çıx x üstə gəlsin. 3x çıxılsın 40. Bərabərdir 180-ə. Eləyir 60. Üstə gəl 2x. Bərabərdir 180. 2x bərabərdir. 180-dən 60-a çıxanda 120 dərəcəyə bərabər olur. X deməli 60 dərəcə imiş. Sonra da 60-ı yerinə qoyuram. Bu olur 40 dərəcə. 60-ı yerinə qoyuram. Bu da eləyir 140 dərəcə. Doğrudan da daxili bir tərəfli bucaqların cəmi 180 dərəcədir. İndi keçirik. Orada 15-ci tapşırıqda verilmiş nümunələrə aid tapşırıq işləyək. Məsəl üçün, bizdən bu bucaqlar verilib, x-ı soruşur, düzdür. Gəlin, bunun asan bir yolla həll eləyək. Düz xətinə çəkək, burada çarpa, paralel. Bu düz xətləri paralel düz xətlər çəkək. Gördüyümüz kimi, 130 ilə bu bucaq neçə dərəcədir? Baxın, sanki 2 düz paralel düz xət, 3-cü bir düz xətlə kəsişib. Onda burada daxili bir tərəfli bucaqlar alınır. Düzdür, bu 130-dursa bura 50 dərəcə eləyəcək. Bu 160-dursa buna da daxili bir tərəfli olan 20 dərəcə olacaq. 50 dərəcə, 20 dərəcə, 50 üstə gəl, x üstə gəl, 20 dərəcə. Gördüyümüz kimi bu elə açıq bucaqdır. Düzdür, açıq bucaq neçə dərəcədir? 180 dərəcə. Çünki bucağın, bucağı əgər bir neçə bucağı ayrıblarsa, bucağın dərəcə ölçüsü ayrıldığı, yəni bölündüyü bucaqların dərəcə ölçüləri cəminə bərabərdir. 50 ilə 20-nin cəmi eləyəcək 70, 180-dən 70 çıxanda 110 dərəcə. Deməli, ortadakı bucaq 110 dərəcə imiş. Başqa bir nümunəyə baxaq. Məsəl üçün, eyni qaydadadır. Yeni də paralel düz xəttimizi çəkək, verilmiş parçalara. İndi baxın, bu 115 dərəcədirsə, bununla uyğun bucaq neçə dərəcə olacaq? 65 dərəcə. Uyğun yox, daxili bir tərəfli bucaq. Bu 95-dirsə, 95-ə uyğun nə olacaq? 85 dərəcə. Və üçünün bir yerdə cəmi 180 dərəcə. 85, x üstə gəl 65, bərabərdir 180 dərəcə olmalıdır. Bu eləyəcək 150 dərəcə. X deməli, bərabərmiş 180-dən 150 çıxanda eləyəcək 30 dərəcə. Sonra orada bir dənə də nümunə var idi. Onu mən özüm təkrar çəkim, yaxşı çəkilməyib. Verilib tutaq ki, bu 40 dərəcədir, bu isə 60 dərəcədir. Uşaqlar, burada isə tən ortadan bölün bu düz xətlə. Bunlara paralel düz xət çəkirsiniz. Bu 40 dərəcədirsə, baxın, sanki paralel üçüncü bir, baxın, bu hissəyə baxmırsınız. Sanki ki, paralel düz xət, üçüncü bir düz xətlə kəsişib. Bu 40-dırsa, bu da 40 olacaq çarpazda axı. Sonra, bunlar da özləri paraleldir. Bu 60 dərəcədirsə, burada 60 dərəcə eləyir. 40 ilə 60-ın cəmi neçə dərəcə olacaq? 100 dərəcə. Və ya qayda olaraq belə yadınızda saxlayırsınız ki, əgər burada alfa, burada betadırsa, bu bucağı tapmaq üçün tutaq ki, x verilib. X həmişə alfa ilə betanın cəminə bərabərdir. Digərini qayda olaraq yazaq. Məsəl üçün, bura verilib alfadır, bu x-dir, bu isə betadır. X həmişə alfa ilə betanın cəmindən 180 dərəcə azdır. Bu da bizim ikinci şəklimizə uyğun düstur. Bu düsturları qayda olaraq da yaza bilərsiniz. Mənim dediyim qayda üzrə də gedə bilərsiniz. Yəni, şərt deyil əzbəriyəsiniz. Əsas odur, başa düşərək yadınızda qalsın. Oldu, sağ olun. Hə, bir də ev tapışırıqlarını qeyd edirsiniz. Evə hansı tapışırıqlar olacaq? 5 nömrə. 5 nömrə, 6 nömrə, 8, 9, 10, 11 və 15. Bu tapşırıqları F tapşırığı olaraq yazırsınız. Səhvə 149, 150. Sağ olun.